Azad olunan ərazilərdən danışan Prezident İlham Əliyev orada görülən quruculuq işlərindən dağıdılan tarixi və memarlıq abidələrinin vəziyyətini açıqlayıb. Bildirib ki, işğal dövründə Ermənistan tərəfindən dağıdılan ərazilər barədə məlumatlar beynəlxalq təşkilatlara təqdim olunacaq. Daha sonra Prezident bildirib ki, quruculuq işləri başa çatdıqdan sonra qaçqın və məcburi köçkünlərin o ərazilərə yerləşdirilməsinə başlanacaq. Birinci, minalardan təmizləmə. Bu böyük bir prosesdir. Ermənilər bizə mina sahələrini, xəritələrini vermirlər. Ona görə indi partlayışlar da tez-tez olur. Biz indi mina təmizləmə agentliyini yenidən formalaşdırırıq və onun fəaliyyəti daha səmərəli olacaq. Ancaq bu müəyyən vaxt aparacaq. Mina təmizləmə ilə əlaqədar işlər əlbəttə ki başa çatmalıdır. Ondan sonra deməli, ziyanın qiymətləndirilməsi. Biz əgər ziyanın qiymətləndirilməsini etməsək, sabah biz təzminat davasında da uğur qazana bilmərik. Ona görə ilk növbədə yerli qurumlar bütün dağılmış evlərin pasportlaşdırılması aparılmalıdır. Video, foto çəkilişlər, dron çəkilişləri, protokollaşma, hər bir binanın, hər kənddə yerləşən binanın, hər şəhərdə yerləşən binanın öz pasportu olmalıdır. Bu məlumatı biz verəcəyik cəlb edilmiş beynəlxalq şirkətlərə. Onlar özləri tədqiqat aparacaqlar, özləri monitoring missiyaları həyata keçirəcəklər və onlar bizə Ermənistana qarşı açılacaq təzminat davasında köməklik göstərəcəklər. Yəni bu ardıcıllıq budur. Bu işlər görüləndən sonra infrastruktur layihələri icra edilməlidir. Axı, infrastruktur olmasa, orada insan necə yaşaya bilər? Su yox, işıq yox, yol yox, yoxdur. Necə yaşaya bilər? Sosial obyektlər, xəstəxanalar, məktəblər, mədəniyyət ocaqları, idman qurğuları. Yoxsa əgər biz indi gedib haradasa, necə deyərlər, məktəb tiksək, ya xəstəxana tiksək, amma kim orada gedəcək? Orada adam yoxdur.